Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində snayper tüfənglərdən istifadə etməklə sutka ərzində atəşkəs rejimini 31 dəfə pozub. Müdafiə Nazirliyindən biqaza verilən xəbərə görə Ermənistan Respublikası Berd rayonunun Muzaskıx kəndində yerləşən mövqeylərdən Tovuz rayonunun Ağdam kəndində yerləşən mövqeylərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Güləburt, Ağdam rayonunun Yusifcanlı, Füzuli rayonunun Qorqan, Horadiz, Cəbrayıl rayonunun Nüzgar kəndləri yaxınlığında həmçinin Tərtər rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub.